Salam cəmat, el dilində danışıb elə yaxın olmağa çalışacağım. Siz də ekranlarınıza yaxın əyləşin. Baxmayaraq ki, isti yay günlərdir, amma biz hələ də işləyirik, hələ ki, tətilə çıxmamışıq. Və bu dəfəki qonağımı sizə təqdim etmək istəyirəm. Hamınız təbii ki, onu tanıyırsınız. Bəzilərinə mən sənə hə deyirəm, bəzilərinə mən sənə yox deyirəm deyən Azərbaycanın, belə deyərdim ki, işgüzar adamlarından biri televiziya sahəsində, həm prodüserdir, həm rejissordur. Oktay bəy Əliyevdir. Xoş gəlmisiniz bizim verilişimizə. Sağ olun, xoş belə bir təqdimat deyəsən ürəyimizcə olmadı. Yox, niyə hər şey ürəyimizcədir? Necə təqdim eləyəsən, əsas odur ki, düzgün təqdim eləsin. Düzgün mü oldu bu təqdim? Təmiz, düzgün. Oktay müəllim, sizin yox da deyilərinizdən indi kimsə var mı səhnədə? Çoxdular. Yəni hər dediklərinə daha çox yox deyənlərdir və çox təəssüf olsun ki, onlar daha çox belə ifaları ilə, onlar daha çox toylarla, nişanlarla, obisləri çox üstələyiblər və bilmirəm səbəb nədir, amma bunları bugün daha çox... Hepsilərsiz yəqin ki, bu hala. Yox, hepsilərinəm deyəndə ki, əslində obisilər daha istedadlı insanlar var idi, onların da çoxsu... Demək ki, istedadlı insanlar biraz tənbər olurlar. Bir də belə bir deyim var da, deyir ki, istedadlara kömək eləyin, istedadsızlar özləri yol tapacaqlar. İstedadlılara kömək elədikdə, amma biraz da özləri də özlərinə kömək eləməlidirlər də. Yəni, istedadlı gənclər daha çox işləməlidirlər, daha çox fəaliyyətdə olmalıdırlar, çünki onlar daha tez irəli gedə bilərlər. Amma çox təəssüf ki, demirəm istedadsızdırlar, amma onlar qədər istedadları olmayanlar daha çox işləyirlər. Yəni, onlar hiss edirlər ki, onların o qədər istedadları yoxdur deyə gecə-gündüz çalışırlar və bugün onlar daha çox tələb olunandılar. Bugün böyük əminliklə söyləmək olar ki, Azərbaycan şov-biznes modelini siz quranlardan birisiniz. Yəni, sizin zəhmətiniz var. Çünki şov-bizneslə bağlı ilk telelayihələr, musiqi layihələri və s. və ilaxır sizin adınızla bağlıdır. Bax, ərsəyə getirdiyiniz bu sənət əsərindən nə dərəcədə razısınız? Ərsəyə getirdiklərimizdən çox razıyam. Çünki bugün onları səhnədə görəndə, indi adlarını bir-bir mən burada sadalamayacağım. Təbii ki, onlar hamısı səhnədə var və onlarla həqiqətən də hər dəfə baxanda fikirləşirsən ki, bunlar çox yaxşıdırlar. Yəni, bizim onlara hədd ediklərimiz, onlara ümid bəslədiklərimiz öz ümidlərini doldurlar. Mən bütövlükdə modeli nəzərdə tuturam. Aydın məsələdir, amma... Model olaraq, bax, sizin qurduğunuz bu şov-biznes modeli. Deyirəm. Buyurun. Onlarla çox sevinirəm. Amma, məsəl üçün, elə hallar olur da, məsələn, kimisə bir iki dənə evladı olur, onun da üzərində çox böyük ümidlər bəsləyir, amma sonra baxıb görürsən ki, düzgün alıb var. Məşhur misalınız verir, o cür atadan bu cür oğul. Bəli, olur da belə də olur, eləsi də olur, amma elə də olsa, belə də olsa, vaxt aşırı, yavaş-yavaş bu vaxt məsələlər düzələcəkdir. Mən sadəcə olaraq, bilsin nədir, bu yaxınlarda efirlərin birində belə bir məsələ ilə rastlaşdım. Deməli, bir qonaq çağırıblar, hansı ki o qonaq, mən sizə dəqiq bunu deyirəm və 100% altından imza atıb qol çəkə bilərəm ki, bu adam Azərbaycan musiqisinə ancaq bərbad eləməklə məşğuldur. Bunu çağırıb, aparıcı, gülə-gülə, böyük sənətkar filan olur. Mən də sözün açıq çox maraqlıdır ki, kimdir gələn? Gəldi bu şəxs, bir-iki kəlmə bundan danışır, sonra buna müraciət edir. Bugünkü musiqimiz sizi qane edirmi? Və həmin adamın cavabı yavaş-yavaş düzəlir. Siz təsəvvür edin ki, bərbad eləyəndən soruşur ki, musiqimiz düzəlirmə, bu artıq hiss edir ki, bərbad ola gedir və artıq bunun səviyyəsinə az qalıb çatma və bu artıq bundan məmundur. Yəni, burada birisi nətər, aparıcılardan, ondan sonra fərqi yoxdur, televiziya aparıcı olsun, radio olsun, müxbir olsun, fərqi yoxdur. Kimisə təqdim eləyəndə artıq o qədər sənətkar. Ucuzlaşır artıq. Yəni, hamıya böyük sənətkar, hamıya səndən yoxdur, filan deyirsən və onlar da 1-2-3 artıq fikirləşirlər ki, məndən yoxdur. Mən, məsəl üçün, hər bir şey təəssüfləndirən bir məsələ var ki, muğam, bəli, mən bilirəm, Azərbaycanın milli mənəvi dəyəridir və s. və ilaxır, yəni muğamımızdır, bu bizim hamımızın ana laylamızdır və s. və ilaxır. Bəli, muğamda bugün çox həddindən artıq istedadlılar var, çox istedadlılar var. Və etibarlı əllərdədir. Bəli, etibarlı əllərdədir və çox istedadlı insanlar var, amma indi çox qəribə bir tendensiya əmələ gəlir. Kim əlinə qaval alırsa, bu özünü dahi bir insan sayır. Yəni, bunun oxumağına fərq olmayaraq, sən kimsən, mən muğam oxuyam, ifaçısıyam. Və salam, bunu elə gəlir ki, artıq bunun statusu var və artıq bu əllər üzərində gəzir. Amma estrada sahəsində, pop sahəsində olanlara sanki elə bil ki, həmin bunlar, söhbət bunlardan gedir. Və bunlar yuxarıdan aşağı baxırlar. Yəni, heç vaxt Alim Qasımov,
heç vaxt məsəl üçün Səkinə İsmailova və s. Bəlaxır, heç vaxt onlara yuxarıdan aşağı baxmırlar. O baxanlar var, məsələn, dünən bir, böyün, iki dənə öz fəaliyyət kollektivində çıxış elədi, orada oxudu, bir dənə dəstgah oldu filan və vəssalam. Artıq bunu elə gəlir ki, bu öz sözünü deyib və bu muğam ifaçıdırsa, qutardı getdi bütün bu estrada, ondan sonra bütün bu pop sahəsində olanların hamısı bunlara baş əyməlidir. Amma əzizlərim, Müslüm Nətərdir, bu pop sahəsində, estrada sahəsində Azərbaycan çox böyük uğurlar olub. Müslüm Madamayev olub, bunun Polat Bülbüloğlu olub, Rəşid Behbudov olub və s. Yəni, bunlar, bəli, dünya maşdabında sözünü demiş və özü də bilirsiniz necə sözünü demiş. Biri var ki, hansısa bir tədbirə gedib, oxuyub gəliblər. Biri də var ki, yox, bunların özləri tələb olunan olubdur. Yəni, bax, bu məsələlər var ki, və sonra da aparıcılar, ona görə indi sözümü nəyə gətirəm? Aparıcılar istənilən muğam ifaçısını, hansı ki, onu əsr muğam sənətkarı heç qəbul eləmirlər, yox ki, bu nə oxuyur? Vəssalam, bu adamı gələn kimi deyirlər ki, sən buna ağıllı-ağıllı suallar, bundan da ağıllı-ağıllı cavablar ala bilmirlər. Bilirsiniz, bu niyə görə belə olur, Oqtay müəllim? Mən öz təcrübəmdən paylaşmaq istəyirəm. Şübhəsiz üzr istəyirəm buna görə sizdən. Buyurun, çünki buyurun, siz şov biznesdə bu sayda məndən öncə biz illər... Biz ikimiz də bu qazanda... Bəli, qaynayırıq. Bəli. Bəli. Deməli, İllər öncəsi mən radio stansiyalarda çalışanda bu misalı bir dəfə gətirmişdim. O kommersiya yolu ilə səslənən musiqilər olurdu. Bəli. Və bir dəfə, iki dəfə, üç dəfə hər hansı bir ifaçının ifası səslənəndən sonra biz bilirdik ki, bu bərbad oxuyur. Təbii. Yəni ki, bu sahəyə aidiyyəti olan insanlar bilirdi. Amma tədricən biz o qədər alışqanlıq yaranırdı bizdə ki, müxtəlif radio stansiyalarda bunu eşidirdiyi ifasını və sər və ilaxır. Artıq özümüz özümüzə inanmağa başlayırdıq ki, deyəsən bizim qulağımızda problem var. Kişini oğlu oxuyur da. Bəli. Əməlli başda. Həmçində tamaşaçı və dinləyici. Tamaşaçı da, dinləyici də artıq qəbul etməyə başlayırdı. Qəbul edirlər, yəni ola bilər örgəncəkli əmələ gəlir. Seriallara niyə baxırlar? Yaxşı serialdan söhbət getmir. İstənilən, məsələn, bərbat serial da olsa, nə də olsa, hər gün bunların evindədir də. Artıq yavaş-yavaş bunlar qohumluğa çevirirlər. Yavaş-yavaş artıq bunun yaxınıdır, bir gün görməyəndə darıxır. Və belədir. Yəni o müğənni də oxuyur, oxuyur, oxuyur. Artıq məcbur olur, eşidir və məsəl üçün girirlər YouTube-dan lap dinləyirlər. Bir də görsün ki, məsələn, kimdirsə, hansısa bir mahnıda, nə bilim, 5 milyon, 10 milyon bunun dinləyicisi var. Mən ad çəkməyəcəm, amma həqiqətən də sözünüzdə böyük həqiqət var ki, bugün efirdə görmədiyimiz bir neçə gənc ifaçılarımız var ki, onların siz dediyiniz qədər, ondan da fazla türklər demiş ki, artıq izləyici kütləsi var. Onları təqib eləyənlər var həqiqətən də. Baxmayaraq ki, həmən ifaçılar efirlərdə yoxdurlar. Bax, bu da maraqlı bir təzaddır. Onlar da o yolu seçdi. Məsəl üçün, bu 70-ci illərdə də belə idi. Yəni, heç kim deməsin ki, bu indi belədir. 70-ci illərdə, bəli, onlar çox müğənnilər vardı ki, onlara efir üzü görmürdülər. Amma belə... Tələbat var onlara. Vinildən plastinkalar var idi ki, hansı ki, onu belə də özləri belə Kustarski deyək. Aha. Belə elirdir və onlar əlbəl satırdı. Hətta yadınıza gəlirsə, sonra yavaş-yavaş o kompakt kasetlər çıxdı. Bu ona verirdi, üzünü köçürdürdü, bu ona verirdi, iki də magnafonu qoydular üz-üzə, mahnıları köçürdü və yayılırdı. Bəli. Dəhşətli dərəcədə yayılırdı. Amma məsəl üçün, mən heç vaxt görmədim ki, böyük sənətkarların, böyük ifaçılarımızı, məsəl üçün, mənim üçün Azərbaycanda mənim ən çox sevdiyim müğənnilərdən, məsəl Gülağa Məmmədov, onun bütün ifaları mənim üçün şah əsəridir. Eləcə də Rübabə Muradova, şah əsəridir. Amma mən heç kimlə rast gəlmədim ki, onun o hər ikisinin ya mahnısını, ya nə bilim nəyini kimsə qoya hardansa kasetdən kasetə köçürdülər. Oqtay, mən bunu görmədim. Kütlənin musiqi zövqü indiki durumda nə dərəcədə sizi qane eləyir və əgər qane eləmirsə, özünüzü günahkar hesab edirsinizmi bu məsələdə? Yox, qane eləmir deyəndə ki, bilirsiniz nədə, zövqlər müxtəlifdir. Hı-hı. Ona görə heç kim qınamalı deyil və bugün, məsəl üçün, rus musiqisinin fanatları da var, xarici musiqinin də fanatları var və o cümlədən meyxananın da və s. Yəni bu bölünməlidir, bu demək deyil ki, hamı mütləq, məsələn, muğam eşitməlidir, dinləməlidir və yaxud hamı estrada kim nə istəyir dinləsin, sadəcə olaraq, məsəl üçün, əgər N adlı bir müğənni varsa, onu dinləyən çoxdursa, görür ki, artıq siz deyilmişsən o 2-3 nəfər YouTube-da, sadəcə onlar çalışsınlar, bir balaca belə sözlərə də fikir versinlər, bir balaca musiqində yavaş-yavaş artıq bir dinləyicisi var da, yəni lap o aşağı yerə inməsin, amma o heç kimi qadağan eləyəmək olmaz ki, sən niyə bunu dinləyirsən? O YouTube-da olanı kim onu reklam eləyibdir? Nə televiziya, nə radio. Bəli. Sadəcə onun istədiyi odur. Və o da onu dinləyir, qoy dinləsin, vaxt gələcək. Amma bugün, bağışlayın sözünüzü də kəsirəm, bugün çox maraqlı bir təzad da yaşanmaqdadır ki, bugün bax internetin verdiyi imkanlar hesabına
Söz yox, televiziya bunları seleksiya edir. Amma internetin verdiyi hüdudsuz imkanlar hesabına artıq bugün hər kəs öz əqlinə görə hesab etdiyi şeiri mi deyim, musiqini mi deyim, bəstəni mi deyim, geniş şəkildə sərbəstcənə reklam elətdirir. Və təhlükəli də budur ki, artıq onlara bağlı olan insanların sayı artır. Bugün hər kəs ürək istədiyi bir söz toplumunu yığır bir yerə, deyir ki, bu şeirdir. Bəli, mən razıyam. Amma burada bir məsələ var. Məsələn. İndi ola bilər ki, o cavandır, oxuyur, ondan sonra təsadüfən, demirəm ha, həmişə deyəməyəcəm. Təsadüfən o Məmməd Araz və yaxud Ramiz Rövşəni oxuyandan sonra onun nə qədər cılız olduğunu hiss eləyəcəkdir. Heç bir problem yoxdur. Əgər bu adam oxuyacaqsa, əgər bu adam, məsəl üçün, bugün bax, məsəl üçün, seriallardır və yaxud teatrlarda, məsələn, bugün teatrlarda həqiqətən də çox böyük yazan problemidir. Yəni, senarist. Dramaturqdan gedir. Azərbaycanda yəni, yuxarı yaşlı nəsli çıxmaq şərti ilə mən şəxsən gənc, müasir, dramaturq, yəni sözün əsr mənasında dramaturq tanımıram. Varsa, məsəl üçün, elə sizin efir vasitəsindən bilirəm ki, heç olmasa, yəni sözün əsr mənasında dramaturqdan söhbət edin. Yəni, bütün o dramaturji quruluşu, yəni dramaturq necə olmalıdır? Kanun qaydaları gözləməklə. Bütün qayda qanunlarla və savadı ilə varsa müraciət eləsin, desin ki, məsələn, mən dramaturqdan, bax, bu da mənim əsərlərimdir. Ona görə də bugün teatrlarda bundan çox böyük əzablar çəkirlər, yəni yoxdur. Və bu insanlar... Yeri gəlmişkən, bu sizin birbaşa ixtisasınızdır, deyəsən, kino, dramaturgiya. Mənim ixtisasım teatr və kino rejissorluğu və s. televiziya rejissorluğu, yəni Yovat İnstitutda üçünü, dördünü birləşdirmişlər, bir fakültəydi. Məsələ burasındadır ki, bunlar yoxdur. Və olmaq ehtimal yoxdur, amma senaristlər boldur. Nə qədər istəyirsiniz seriallar üçün senari yazırlar, nə qədər istəyirsiniz yazı-yaza gedirlər. Amma sən baxıb görürsən ki, yəni bu yazır, amma bunun bir yükü yoxdur. Yükü olmayanda indi... Və ömrü yoxdur. Ömrü çox qısadır. İndi məsəl üçün, deyirlər ki, yox, gəncdir, qoy biraz yetişsin filan. Cəfər Cabbarlı yazanda belə deyək, yeni yetməkdir. Mikail Müşrik həmçinin. Hə, yəni Cəfər Cabbarlı başlayanda dramaturgiyanın məşğul olmağa, sözünə mən gənc deyəndə, mən indi 27-30 yaşındır, amma bu başlayanda 22-23-24 yaşında əməli başlayıb yeni yetməkdir və bu başlayıb dram əsərlər. Bəli, bugün çoxları, həddindən artıq çoxları var ki, əşi Cəfər Cabbarlı yazdıqları filan var, bəyənməyənlər var. Bəyənməyənlərə də belə bir sual olur. Əzizim, onun yarısını yaz. Alternativini göstər, bəli. İnandır. Sevdir və onu. Və həmin dövrdə az drama deyilən şey, akademik milli dram teatra insan axını ki gedib almaza, sevilə və s. baxırdılar. O tamaşaçını yığ yenidən. Ondan sonra mən sənə deyim ki, əhsən sənə. Oktay müəllim, deyəsən, ürəyimiz doludur bu sahədə. Çoxdandır ki, efirlərdə də görmürəm sizi. Bilmirəm, indi mən televiziyaları bəlkə izləmirəm. Yox, hərdən gedir, amma başqa mövzularda olur. Başqa mövzularda, amma bu sırf sizə aid olan bir mövzudur. Bəli, mövzudur və birisi nətərdir. Və həqiqətən də indi mən bütün efirlərə baxıram. Bütün kanallarda gedən, bütün verilişlərə çalışıram, baxam. Yəni, nə qədər imkanım varsa. Və mənə çox qani eləməyən birisi nədir? Məsəl üçün, gəlir, kimsə deyir ki, hə, o günü məsələn şeydə oxuyuram, saytların birində yazıblar ki, məşhur Azərbaycan aparıcısı, nə bilim, suda boğulurdu. Fikirləşirəm ki, bu kimdir? Şəkilə baxıram, tanımıram. Adını oxuyuram, tanımıram. Kanalına baxıram, görürüm, vay, bu hansı veriliş aparı, baxın. Yaza bilərsən, nə aparacaq? Məşhur aparıcı deyəndə adamın ağına bir... Uzaq başı Azərbaycanda bir 10-15 nəfər gəlir də ki, bunlar məşhurdurlar, bəli. Kim gəlir məşhur aparıcı, nə bilim, məşhur yazan, popular, sevilən. Sonra məsəl üçün, aktrisalarda aktyorlar peyda olubdur. Mən demirəm, onlar mütləq incə sənəd universitetini qutarmalıdırlar. Bu mütləq deyil. Əgər bunun istedadı varsa, məsəl üçün, biz də Azərbaycanda götürəndə Nəsibə Zeynalova da öz sözünü deyəndən sonra getdi incə sənəd universitetini qutardı, diplomunu aldı. Və yaxud Charlie Chaplin və yaxud Louis de Funès 50 yaşında və s. belə. Bəli. Amma söhbət bundan gedir, gəlib də dağızın danışığını bilmir, çı hərfini deyə bilir, çı ilə danışır. Və özlə deyir ki, mən bu rolda elə gedirəm ki, mən inanmıram ki, bu rolda başqası məni kimi gedə. Bu başa çünki ki, rolda getmirlər, rolda çıxış edirlər, rol oynayırlar, ifaçılıq edirlər və s. və yaxud. Yəni, bu bunları bilmədiyi və gəlib deyir ki, mən aktyor, aktrisa filan, mən yəni ən azından kursa gedim. Də nə olacaq? Problem deyil. Yəni, diplom şərt deyil. Məsələn, mən bugün Azərbaycanda belə də gənclər arasında, orta nəsil arasında o qədər aktyor tanıyıram ki, məsələn, heç incəsənət universitetini bitirməyiblər də, amma çox istedadlıdırlar.
Oqtay müəllim, maraqlı burasındadır ki, internet dönəmini hal-hazırda yaşayırıq və pik nöqtəsində demək olar ki, bugün hər hansı bir ifaçının, istər musiqiçi olsun, müğənni olsun, estrada müğənnisi olsun, aparıcı olsun, bugün onun ərsəyə getirdiyi hər hansı bir məhsuldan daha çox onun özü maraqlıdır insanlara. Kimsə, məsələn, qoz ağacından yıxıldı, kimsə neynədi, siz dediyiniz o misallar və s. və ilaxır. Yəni, bu başlıqlı xəbərlər daha çox maraqla qarşılanır. Nəinki tutam hansısa bir müğənni bir yeni bir ifasını, bir bəstəsini YouTube-da yerləşdirsin. Daha az səs toplayır, izləyici kütləsi yığır. Nəinki onun haqqında yazılan hansısa bir xəbər. Ona görə ki, insanların marağı var. Nəyə maraq var? Bax, bu dəqiqə oturmuşuq, sakit, quşların səsi, heç bir problem yoxdur, danışırıq filan mövmələr və heç kimizə də baxmır, görürsün, ətrafda da adamlar var. İndi gəlin biz burada duruq, dalaşaq. Görün, hamı necə tüyüyor, çünki insanın maraq var, yəni divarın o tayında nə baş verir. Və hamı üçün popülər olan insanın şəxsi həyatı, mən demirəm, indi onların ailəsi filanın var, yəni şəxsi həyatı filanı bu insanlar üçün ömür boyu maraqlı olub və yəni yaşlı nəsil, qocaman nəsil heç vaxt deməsin ki, yox, bizim dövrümüzdə belə bir şey yox. Bəli, sizin dövrünüzdə də vardı. Sadəcə sizin dövrünüzdə sadəcə olaraq qapalı idi bu məsələ. Qapalı idi və yavaş-yavaş gəlirdi. Məsəl üçün, mən konkret bilirəm ki, 5 illərlə, 3 illərlə kimisə haqqında danışırlar ki, hə, filan kəs var, onun uşağı filan kəsi öldürüb bir şey, sən demə. Hələ də o əfsanə var, yoxsa yoxdur, amma əfsanələr var, yəni hamı haqqında var. Bugün elə bir bizim ifaçımız, müğənnimiz deməsin ki, məsələn onun haqqında, yəni söhbət keçmişdən gedir, 60-cı illər, 50-ci illər, 70-ci illər, rejissoral olsun, aksiyon olsun, hamı haqqında əfsanələr var və əfsanələr hələ də dolaşmaqdadır. Oqtay müəllim, ifaçıların televiziyaya olan münasibətində mən böyük dəyişikliyi sezirəm. Nə üçün? Çünki bayaqlarda qeyd elədim ki, mən radiostansiyalarda çalışan dönəmdə mənim yadıma gəlir ki, bugün mənəm deyən ifaçılar mini disk əlində dayanırdı. Bəli. Amma bugün onları, əfsus ki, dəvət edirsən harasa, məsəl üçün, hər hansı bir tədbirə və yaxud da ki, başqa bir çəkilişə və s. və ilaxır, adam ya söz verir, gəlmir, ya elə vaxta gəlib çıxır ki, artıq o verilişin ömrü, o məkan artıq tamamlanıb, yəni ki, çəkiliş üçün artıq bitib hər şey və yaxud da ki, ümumiyyətcə gəlmir. Bax, buna münasibətiniz. Vaxt vardı, onlar gəlirdi sənin qapına. Amma indi sən onları çağırırsan, onlar fikirləşir. Bilirsiniz, bunun səbəbləri çoxdur. Səbəblər odur ki, artıq YouTube var. Artıq kanallar çoxalıb, verilişlər çoxalıb və s. və bunlar da bir az qalıbdır, bəli. Azdılar. Yəni, nə çoxalırlar, yəni o bir dövr vardı ki, onlar həmin dövrdə necə ki, hər bir küçənin başında bir qadın, hər məhəllənin öz ifaçısı vardı. Qadın bərbərxanası var idi, ondan sonra bu kompüter oyunları vardı, hamı bunu açdı, eləcə də müğənnilər beləcə çoxaldı. Və indi azalıblar. Və azalıblar və bunlara tələbat televiziyalarda biraz çoxalıbdır. İndi yavaş-yavaş, yəqin ki, indi bir bir an olsun dili, yəqin ki, sentyabrdan artıq bunlar da azalacaqdır. Ondan sonra mən düşünürəm ki, növbəti sezonda, yəni televiziya sezonda onlar artıq yenidən əllərində disk yer axtaracaqlar. Və son dəfə kimin təzə mahnısı olubdur, kim mahnı yazdırıb, kim klip çəkdirib, kim nə iş görüb ki, gəlsin qapını döysün, desin ki, mənim bu işimi təqdim edin. Heç bir görmür. Mənə son, yenə deyirəm, o YouTube-da filan da qoyaqlara, tanıdığınız, bildiyiniz, ortada olanların bir adamın adını çəkin ki, klipi var. Bəlkə deyirəm, Oqtay müəllim, hərbidə belə bir məsələ var da, gizirin əldə edə biləcəyi baş gizirdir. 25 il hərbidə olsa da. Bəlkə bizimkilər də artıq baş gizir statusuna çatıblar, ona görə. Çatıblar, onlar hətta generala çatıblar, özlərinin xəbərləri yoxdur. Çünki niyə 5 dənə toylarını tutublar, artıq qiymətləri var və s. və ilaxır. Söhbət ondan gedir ki, sabah o toy azalanda artıq bu gəlib qapını döyəcək. Bunlar ancaq, bilirsiniz nədir, ancaq toyla hər şeyi ölçürlər. Yəni, bir müğənninin əlində bugün təzə bir kliplə, təzə bir işlə gəlib kimisə qapısını döyməyə heç nə yoxdur. Heç birinin heç nə yoxdur. Və köhnə malları götürürlər, oxuyurlar, özdə bilirsiniz nətərdir, heç bir yenilik eləmədən. Əvvəllər yenə canlı musiqilər olurdu, canlı instrumentlər falan, indi o da yoxdur. Qənaət rejimində işləyirlər artıq. Tez bazar olsun nəmlə. Daha çox Türk, Rusiya estradasından remiklər götürülür. Üzərinə Azərbaycan dilində həmən sözlər o otuzdurulur və ifa olunur. Vəssalam, yəni işləri, gücləri ancaq bundan ibarətdir. Ona görə də ya yeni nəfəslər yenidən gəlməlidir. Ya rəqib gəlməlidir yeni. Hətta yeni nəfəslər, yeni müğənnilər gəlməlidir ki, bunları yerinə silkələsin. Silkələməsələr, bunlar elə şey adımdır, öz keflərindədir, öz yerlərindədir. Yeri gəlmişkən, bax, bu sahədə sizin də üzərinizə yük düşür. Yenidən canlandırmaq fikriniz varmı bizim show biznesə? Yeni qan, yeni nəfəs, yeni sima, yeni ad. Əslində biz, ehtiyac varmı buna? Təbii ki, ehtiyac həmişə var, amma
sadəcə olaraq formatlar dəyişir, daha da tələblər dəyişir. Tələblər böyüyür. Məsələn, bizim nə bilim bir neçə il bundan qabaq elədiyimiz formatlar indi artıq bilmirəm, ola bilər yenə yaxşı olsun, amma ola bilər də yenidən çox primitiv görüşsün. Yəni onun müasir tərəfləri var, müxtəlif kanallar bunu elədilər, cəhd elədilər falan, amma çox təəssüf ki heç kim yadda qalmadı. Söhbət məsələn ondadır ki, yadda qalmadılar. Yəni ən azından məsəl üçün bizim elədiyimiz ATV-də həmin o ifaçılar yadda qaldı. Onların indi xalq ulduzundan çıxanlar var, yeni ulduzundan çıxanlar var. Yəni ən azından bunlar var, amma indi çoxdular. Yəni müsabiqə indi belə baxsan Allah'a şükür demək olar ki hər yerdə müsabiqə edirlər, amma bir şey. Bir nöqtə müəllim, mən bir məsələni də sezdim bu müsabiqələrdə. Sanki yaşlı ifaçılar, stajlı ifaçılar da artıq o sözünü Azərbaycan estradasında demiş ifaçılar bir qədər qısqanclıqla yanaşırdılar yeni istedadlı səslərə. Mən nisbətən gənc nəsil münsiflərdən danışıram. Mübariz müəllim yox, digərləri yox. Ola heç. Mən sizə bir şey deyim. Sanki bu qısqanclıq sezilirdi. Əzizim, bizdə hərdən çox qəribədir. Məsələn, müsabiqədə jürilərə elə gəlir ki, bunlar Elmlər Akademiyasının akademikləridir. Və bunlar oturublar orada, bunlar ciddi cəhdlə bu insan bunların qarşısında hansısa bir mövzunu müdafiə edir. Bu heç nə, bayırdan, küçədən, səsi olan, özündə istedad hiss edən bir ifaçıdır. Gəlib, özünü sınayır, oxuyur, bəli. Bu əslində jüri şousudur. Sən ona bir-iki kəlmə sözü dedin, getdi, öz işinə məşğul. İstəyir, oxusun, istəyir, olmasa. Amma yox, təhkidlə, nə bilim, belə eynəklərlə, filanla, ola sən, nə bilim, nələr filanla, bu deyil. Yəni, sən buna niyə qısqanırsan, sən bunu niyə isən, görün, daha yaxşı, qoy gəlsin də. Yəni, bugün Azərbaycanda barmaq sayan bir iki ifaçılar var. Məsəl üçün muğam sahəsində də var, pop sahəsində bir iki nəfər var ki, tələbələr yetişdirməklə məşğuldurlar. Məsələn Mənsur İbrahimov deyə bilər ki, mənim bir 15 dənə tələbəm var. Amma bir başqası o sözü deyə bilməz. Və o cümlədən məsəl üçün Mübariz Tağıyev deyə bilər ki, mən bir 15 nəfər yetişdirdim. Digəri deyə bilməz. Amma məsəl üçün baxırsınız, məsələn xaricdə indi Sezen Aksu'nun nə qədər tələbəsi var. Görün kimlər indi Tarkana qədər deyirlər. Nə bilim Demis Rusosun nə qədər tələbəsi var idi. Məsələn Allah Pugaçovanın özünün öz şəxsi emalatxanasına nə qədər adam çıxıbdı. Yəni bunu eləmək lazımdır. Daha yaxşı bu çox asılı. Oqtay müəllim, bizdə show daha çox var yoxsa biznes? Bizdə heç biri yoxdur. Yəni bunlar nə show kimi bir show yarada bilirlər. Yəni show bilirsiniz o indi uzaqbaşı 3 nəfərin arxada oynamağından deyil. Yəni bütünlüklə dekorasiyasına tutmuş paltarına qədər, paltarına tutmuş afişasına qədər və s. Bunun hamısı şouda birləşir. Yəni onlar elə belə getmirlər. Cəhd eləyənlər var. Əslində mən çox alqışlayıram. 1-2-3 müğənnimiz var ki, məsəl üçün gedəndə ən azından geyiminə fikir verir, verişlərə. Saçına fikir verir və özü ilə bərabər bir-iki dənə rəqqas aparır, nə bilim nələrsə. Amma elələri var ki, məsəl üçün, 2-3 dəfə olubdur ki, mən efirdən baxmışam, efir başlamışam, demişəm, ona deyin, gitsin, heç bizə əyək qabısını sürü silsin. Yəni, elə maşından düşüb, nə bilim, haradansa, bağdan zaddan, torpaq zad qazırmış, yadına çünki veriliş var, gəlmir. Yəni, və səlam da, yəni artıq bu adamı, sonra məsələn elələr də var, efirət çıxırlar, nə bilim, elə bayırda, küçədə, biz hamımız evdə, eşikdə, qalstukda filan da gəzmir ki, demirəm, ki, qalstukda gəzir. Amma elə bir vəziyyətdə efirə gəlirlər ki, baxıb görürsən ki, bunu eləməyin də. Yəni, ən azından mənə lazım deyil, efir lazım deyil. Sənə heç olmasa 8 milyon dolması, heç olmasa 500 min adam baxacaqdır. Yəni, heç olmasa ona hürmət elədi. Yəni, bilsinlər ki, sən hazırlaşıb gəlibsən özünü təqdim eləməyə. Amma yoxsa belə... Oqtay müəllim, müxtəlif səpkili televahiyyələr... Bizneslər də yoxdur, ha. Yəni, demək istəyirəm ki, xaricdə və s. də qazandıqları pulun 4-də 1-ini qazanmırlar. Elə belə də, yəni, belə, yəni, ümumi götürəndə. Məni düşündürən qlobal bir məsələ haqqında sizdən soruşmaq istəyirəm. Çünki bu sualın birbaşa sizə aidiyyatı var. Bizimkilər nə zaman xaricdən, o necə ki xaricilər, əcnəblər gəlir burada o qanararı alır, gedir. Bizimkilərdən kimsə pioner olacaqmı, getsin fərəhnə, desin ki, mən getdim Türkiyəyə, bax bu məbləği, bu qanararı aldım, gəldim. Bizimkilərdən gedib alıb gələnlər var. Məsəl üçün, Müslüm Ağamayev gedib alıb gəlib. Müasirlərdən danışıram. Yox, gəlirəm. Rəşid Behbudov alıb gəlib, Zeynəb Xanlarov alıb gəlib, Əzizə Mustafazadə bu dəqiqə ala-ala gedir bütün dünyanı. Nə ilə gedibdir? Zəhməti ilə, əziyyəti ilə, işi ilə. Fərqliliyi ilə. Yəni, fərqliliyi ilə, yəni maraqlılığı ilə. Özünə məxsusluğu ilə. Özünə və özünü təqdim eləməyi ilə hansı birimiz özümüzü o dərəcədə təqdim eləmişik? Bəli, gedirlər, deyirlər ki, getdik biz xaricdə
konsertlər verir. Məsələn ki, mən 2-3 il olar bundan əvvəl bizim bir müğənnimiz var idi, getmişdi. Bəs mən Türkiyədə belə dağıtdım, belə şeylərdim, səhnədən kadrlar falanlar var, mən telefonla deyəsən çəkilmişdi və mən o məkanı tanıdım. O Antalya'da əyləncə mərkəzlərindən birində, yəni o ki gedib istirahət edirlər. Orada da bir həvəskar karaoke ifaçılığı. Hə də orada böyük səhnələr var. Məsələn ki, bir iki süsü var. Bizim bu yaşıl teatr yoxdur. Məsələn, o boydana zal belə açıq və səhnəsi. Ora məsəl üçün adam sonra deyirlər ki, kim oxumaq istəyir gəlsin. İndi bu da çıxıb orada mağazası qurdu. Hamı da əl çalır falan, bu da götürdü, gətirdi, qoydu. Çəkdi onu göstərdi. Mən Türkiyədə konsert verdim, millət özünü xeyir ola. Onda sən get futboldan əvvəl də oxu, deyirlər ki, bunlar hamısı mənim konsertimə gəliblər. Yəni bu belə şeylər pisdir. Oktay müəllim, şayələr gəzir ki, bizim ifaçılar böyük məbləğdə pullar ödəyirlər digər ölkələrin kanallarında çıxış üçün. Təbii, bu da oradan mı belədir? Belədir. İndi ola bilər kimisə, mən bilmirəm, varsa özü yəni sırf ki, istedadına, özünə, sənətinə görə heç mi dəvət alan yoxdur ki, bax əzim, həqiqətən sənin istedadın var, maraqlısan. Tanımırlar. Məsəl üçün, ola bilər ki, yenə deyirəm ki, bizdə tanına və s. belə və orada da ona maraq ola, onlar onu dəvət edir. Tanımırlar. Onlar ən azından Türkiyə kanallarına və düzgün deyirlər, düz edirlər. Yəni, bunun yolu budur. Məsəl üçün, Rusiyada da bir çox müğənnilər var ki, ödənişlə kanala çıxırlar. Yəni, bunlar bu pulu ödüyüb, amma bunu bir dəfə eləməsinlər də ki, qohum, qardaş falan görsünlər ki, məsəl üçün, bu getdi, məsəl üçün, falan kəsi efirinə çıxdı. Bunu mütəmadə eləmək lazım ki, yavaş-yavaş və orada da nələrsə göstərmək lazımdır. Yəni, orada çıxıb qışqıra-qışqıra mahnılar oxuyub, yalandan nəmin sinənə döyməklə, falanla 80%-də xaric falan oxumaq lazım deyil. Elə bir şey eləmək lazımdır ki, onlar görsünlər, aha, bu çox maraqlıdır, bunu çox yaxşı proyekt eləmiyorlar. Özbəklərdə bir xanım ifaçı var ya, Yıldız. O necə getdi, çıxdı? Getdi, əməlli başlı bu dəqiqə demirəm, Türkiyə şov biznesinin başında oturub. Amma özünü artıq yer eləyibdir. Onun klipləri çəkilir və s. Amma nə qədər, elə mən səhv eləmirəm. Amma bizdə Elnur misal da vardı, o niyə tutmadı bəs? Bilirsiniz niyə tutmadı? Elnuru axırıncı dəfə nə vaxt görübsünüz? Bir xeyli vaxt. Bəs salamdır. Söhbət bundan gedir. Elnurla bərabər Samir də var idi da. Bəli. Bunlar Avrovision-a gedib gələndən sonra 5 il bunları heç kim görmədi. Sanki 5 il bunlar depressiya düşdülər, yoxdurlar bu adamlar. Amma sonradan Türkiyədə müsabiqədə də getdi və sonra yenə yoxdur da. Yəni onlarda belədir də, desən 5 ildən bir də o bəzi meyvələr var, 5 ildən bir bar verir, ağaclar var. Və sonra yoxa çıxır. O falan kəs falan kəsə deyir, şəkər buraya dönmüsən, ildə bir dəfə görsənirsən. Bunlar 5 illikdir də, 5 ildən sonra yenə bir yerə. Yəni işləməmək budur, öz üzərində, yəni mən inanmıram ki, Türkiyədə o qədər sən müsabiqədə qalib və s. bəylaxır olasın və sənə heç bir tələbat olmasın. Yəni, heç kim sənin nəsə istifadə eləmək arzusunda olmasın bilə. Bilmirəm. Və bir misal da deyirlər ki, üzərində quracam, elə bu məsələni tamaşaçı qismindən mən soruşdum. Göhər Aşınzadan bilə bilməz, deyirlər ki. Eşitmişəm ki, bəs Türkiyənin özündə də misal üçün populyar ifaçılar müxtəlif kanallara əgər dəvət alırlarsa qonorar tələb eləyirlər. Bu doğrudan mı var belə bir praktikada məsələ? Bəli, onlar amma bütün yəni onlar belə də yeni il və yaxud da ki, məsəl üçün onlarda istənilən məsələn Qurban bayramı və s. onu dəvət eləyirlər bir şərtlə ki, sən heç bir kanallarda olmayacaqsan. Eksklüziv olaraq gələcəksən. O da deyir ki, eksklüzivə görə mənə bu qədər qonorar verir. Amma orada milyonlarla müğənnə bizdə bu sevdada olanlar var. Yox, bu arzuda olanlar ola bilər olsunlar. Amma bu arzuda olanlar kifayət qədər onun arxasında o potensial bir sənət görə yoxdur. Yəni, məsəl amma mənim yadıma gəlir 2003-cü ildə Allah rəhmət eləsin, dünyasını dəyişib həmən ifaçı Hüseyin Dəryanın pik vaxtında populyarlığının 2003-cü ildə o zaman o müsahibə üçün show biznes haqqında verdiklərin birinə demişdi ki, siz mənə pul verin, mən sizə müsahibə verim. Yəni belə bir deyə bilər, tendensiya var idi. O sözü deyə bilər, onu pul verir, heç kim də vermədi və heç kim də yanına da salmadı. Və yaxud da sabah, məsəl üçün, istənilən bir adam desin ki, bəs mənə pul ödüyün, mən gələcəm efirə, siz də onu çağırmayacaqsınız. Yəni o elə olmalıdır ki, siz fikirləşəcəksiniz ki, mən bunu efirə çağırmaqla mənim reytingim, reytingləri və bütün bu kanal birdən-birə mənim həyatım dəyişəcək və s. Yəni, yoxdur. Olsa, mənə elə gəlir ki, bu addımı da atacaqlar, kanallar ona da gedəcəklər. Yəni, onun heç biri yoxdur. Və yaxud da, məsəl üçün, müğənni Bilal Əliyev tez-tez müsahibələr verir və onun da ancaq bir müsahibəsi var ki, mən 1 milyon pul istəmişdim. 1 milyona nəsə toya gedirəm, nə bilim, 500 minə gedirəm. İndi bilməm, əlində bir 5-10 dənə toy varsa, yəqin ki, onlar da artıq çağırmırlar onu. Yəni, bu elə belə də, yəni söz xatiri demənən sözdür ki, mənə qonorar ödün gəlir, mənə... Qaydaq 90-lara, 98-dən başlayaraq kifayət qədər
yəni tamaşaçının görmədiyi, alışmadığı, adət etmədiyi səpkili verilişlər təqdim etməyə başladınız. Biz 93-dən başlamışıq əslində. O vaxt dövlət televiziyasının nəzdində belə bir o da NTV-dən gəlmə bir şeydir. NTV-nin içində o vaxtlar başladı xırda-xırda production-lar əmələ gəlməyə və özləri verilişlər idi və o cümlədən biz də başladıq 93-94-cü illərdə belə virtuoz adı ilə bizə bir saatlıq efir məkanı verilmişdir və orada deməli biz xırda-xırda belə indi olmadığını qoyurlar Vine-lar xırda-xırda belə səhnəcilər, anekdotlara filanlar çəkdi, sonra balaca belə filmlər idi, tramvay və s. və yaxın. Yəni belə çox maraqlıdır. Və belə artıq biz başladıq o vaxtdan belə. Amma kifayət qədər cəsarətli addım idi. Yəni tamaşaçı. Yəni riskli addım idi. Bəli, o dövr üçün çox riskli addım idi və bu riskli addımı da tamaşaçı çox gözəl qəbul elədi. Təbii ki, indi mən özüm baxanda görürəm ki, o qədər qüsurlar var ki, təbii, ilk addımları idi, bəli. Elə indi də bir 10 il bundan qabağa da baxanda, yəni hiss edirsən ki, çox elə kadrlar nə qədər uzun-uzun, yəni bunu kəsdi, yəni indisən bu qədər ürəyi dardı. Yəni getdikcə baxıb görsən, amma o dövr üçün çox maraqlı idi. O dövr üçün biz diktor sahəsindən çıxdıq, yəni artıq aparıcı, yəni çal-çağır eləyəndə, məsələn, ilk dəfə idi ki, Dilarə kimi bir aparıcı gətirdik və başladı tamaşaçının öz dilində danışmağa. Yəni jestləri ilə filanla, nöqtəsi ilə filanla. Evinin içi kimi, yaxın adamı kimi. Evinin içi kimi. Bir gün məsəl üçün rəfiqə kimi belə deyək. Gəncə ləhcəsi ilə danışdı, bir gün nə bilim Lənkəran ləhcəsi ilə danışdı, nə bilim dedi. Və bir canım sən, gözüm sən yanındakı filanla və gördülər ki, o quru belə diktorlardan və bu qoxdu çıxdı, deyə, ha, belə də olarmış da sən demə. Və həqiqətən də bunun özü də böyük bir cəsarətdir ki, bunu tamaşaçı necə qəbul edəcək. Amma bu gün bunu tənqid edənlər daha çoxdur. Yəni bu üslubu. Hə, sırf öz ləhcəsində, öz biz keçən dəfə Nicat Kazımov idi mənim verilişimdə burada. Bəli, o tənqid edir. Bəli. Nicat tənqid edir. Mən Nicata deyim ki, Nicat sadəcə olaraq formatı görsün, sonra tənqid eləsin. Nədir? Nicat, biz təxminən institutda bir yerdə oxumuşuq və s. və Nicatı belə, yəni çox yaxınıq və mən Nicata elə bu efir vasitəsindən deyirəm. Söhbət burada formatdan gedir. Söhbət bundan gedir ki, əgər sən Leyli Məcnununu hazırlayırsansa tamaşanı, Leyli Məcnununda heç vaxt deyə bilməz ki, ay sənin qadan alım, ay Leyli, gəl bura görüm, sənə quzu kəsərəm. Bu format başqadır. Amma sən sabah, məsəl üçün götürüb toy kimindiri hazırlayacaqsansa, burada desə ki, ey Sədir, sən niyə bunu belə etmirsən? Tamaşaçı ona baxmayacaq, çıxıb gedəcək. Yəni, janr etibarilə, format etibarilə, sən bax gör, getdiyin və... Oktay müəllim, bəs dilin üslubu, yeni gənc nəslə dilin incəliklərinin çatdırılması... Başa düşürəm, deyəcəksiniz ki, televiziya məktəb deyil. Yox, orta məktəbdə keçirilir. Onu deməyəcəm, niyə onu deyirəm ki? Bəli, gənc nəsil dil öyrənməli. ATV-də, məsəl üçün, ən azından bir 10 dənə veriliş var ki, təmiz, Azərbaycan dilinin bütün gözəlliklərindən, nöqtəsi və virgülünə qədər bütün hərflər... Dilin normativləri qorunur. Belə var. Amma sən sabah gəl, serial, məsələn, bacanaqlardan siz təsəvvür edin ki, və yaxud qız atası, və yaxud nə bilim, bozbaş pictures-də orada çıxırlar şeylər, məsəl üçün deyir ki, siz bilirsinizmi ki, ay, məsəl üçün, Elməddinin obrazı... Oktay müəllim, əgər ki, biz məsələləri qarışdırırıq. Obraz başqa. Sırf aparıcılığın üzərindən söhbət gedirsə. Bizim verilişin də aparıcısı məhz obrazdan çıxış edərək gəlirdi. Və o bir obraz idi və o deyirdi ki, şiadı nədir, mən dedim də şiadı nədir, nə bilim, inciyən incisi, inciyən incisi, məndən keçdi. Yəni bu, hansısa bir obrazı götürüb, elə bilin ki, təsəvvürün ki, binanın altında oturan, 3 dənə qadındır, gedib gələn haqqında görür və yanındakı 2 dənə qadına həmin qeybət edir. Və yaxud da ki, Brilliant və Ruka'da o 3 nəfər var, 3-lük var idi, Marcikovanın yanındakı. Gedən gələn hamısının nəsə bir şeydir. Yəni bu obrazdır, biz burada çıxıb ciddi-ciddi və həmin o verilişdə məhz heç vaxt biz... Oktay müəllim, o aydındır. Siz dediyiniz misal obrazlı aparıcı aiddir. Amma bir də var obrazsız aparıcı, yəni özü kimi olan. Və yəqin ki, Nicatın burada qəsd etdiyi, mən də haradasa onu dəstəkləyirdim bu məsələdə. Obrazdan kənar, obrazda olmayan, sırf aparıcılıq qismindən çıxış edir. Şəhbət aparıcıdan obrazlıq qismindən gedir. Verilişin formatı nədir? Bax, oradan başlamaq lazımdır. Verilişin formatı əgər səndə obrazsız və belə danışığa daha meyillidirsə, sən onu eləməlisən. Amma sən əgər götürürsən, məsələn, əyləncəli mən veriliş edirəm,
məsəl üçün uşaq verilişi edirəm. Hə. Gəldirə şeydə, uşaqlar, siz bura yığışın, indi siz baş barmağınızı qaldırın göyə və aşağı indirin. Görün nə olacaqdır. Bu alınmayacaq, uşaqlar, uşaq deyəcək ki, sən qadın alın, baş barmağını qaldır, qaldır görün nə olur. Ay, sağ ol. Əla, indi sən gəl bura. Yəni, bunu həm tamaşaçı qəbul edir. Bilirsiniz nətərdir? Bizdə çox qəribə bir şey var. Ona görə də bizim tamaşaçılar çox düzgün onu qeyd edirlər ki, bəzi seyrələr var ki, bilmir səbəbi nədir ki, çox sünidir. Süni olmaqlarının səbəbini bilmirlər. Çünki hətta mən sizə deyirəm... Ədəbi bədii dildə danışmaqdır. Ədəbi bədii dildən də başqa. Hı-hı. Neçə dəfə olub ki, seyrələrə, indi bizim bu operatorlardan Şahin var buradadır, Şahinin öz yanında olub bu söhbətlər. Gəlibdir, aktordur ondan, indi çəkiliş başlayıbdır. Orada deməndir ki, yəni, bağışlayın da mənə, mən gedəsə o bir. Bağışlayın, mən gedirəm. Deyirəm, amma bir dəqiqə dəyəni, bağışlayın nədir? Ki, deyir, orada elə yazıb, deyirəm, başa düşdü də, yazıda bağışlayın, yazıla bilər. Amma sən bağışlayın deyəm axı, sən evində, ailəndə, necəsənsə, ocaq bağışlayın deyəmizsə, bağışlayın, necəsiniz siz? Biz elə danışırıq, indi bizim uzaq başı bir-birimizi 3-4 dəfə görmüşük, amma yenə onunla bərabər nə siz nə mən danışmırıq ki, Elcan, bilirsiniz nə tərdir vəziyyət, mən buranı tərk edəsi oldum. Kifayət qədər səmimiyyətə yer verməyə çalışırıq, bəli. Əziz, mən dəri yerinə qoyarsın, necə görəm, mən buranı tərk edəsi oldum, sən nə danışsan, hə? Nə danışırsan sən? Axı, biz danışırıq, o Kevin nədir, Çalabeşkin qovsun. İndi biz adam kimi danışmalıyıq, amma həyatda mənim tanıdıqlarım insanlar var ki, həyatda da, çayxanada da belə danışırlar. Zəhmət olmasa, oradan mənə qənd gətirərsinizmi? Niyə? Bax, problemimiz ondadır. Yəni, rəsmiyyətin özü də yorucu olur. Bəli, problemimiz ondadır. Və Azərbaycan tamaşaçısı nə qədər səmimi olarsansa, o qədər səni daha çox istəyəcək. O qədər daha çox sevəcək. Eləcə də yəni bizim gözəl aktyorlarımızın... Məşhur bir sitat var, kalorit də deyir, əndazəsində yaxşıdır. Bunun əndazəsi olmalıdır səmimiyyəti, yoxsa yox? Mütləq olmalıdır. Hə, orada artıq gəldi, keçdi başqa məqama. Bəli, sən o kaloriti və yaxud da ki, o adi məhşət dilində danışa bilərsən. Amma məhşət dilimizə elə sözlər giribdir ki, o sözlərdən istifadə eləmək ən azından, məsəl üçün, ailədə, mən demirəm təqqirə namiz sözlər. Məsəl üçün, bizim ailədə danışanda bir də görürsən ki, məsəl uşaqdır və yaxud da ki, qohumun uşağıdır. Elə bir söz işlədir, məsəl üçün, mən onu o evdə o sözü eşitmək mənim üçün çox əsəbri yaradır. Deyirəm ki, bir də bu sözü danışmayasam. Bir də bu sözü, məsəl üçün, indi çox vaxt belə bir söz var, yeri var. Yəni, bu sözü danışmaq, bunu demək olmaz. Artıq bu, haradansa pərçimlənmiş bir məsələdir, haradansa belə, o deyil də, yəni, amma belə danışın da, yəni, heç birimiz robot deyil ya. Amma yeri gəlmişkən, gənclərimizin, müasir gənclərimizin kifayət qədər o söz ehtiyatında bu qəbildən olan sözlər yer almaqdadır. Çox, çoxdur. Həddindən artıq çoxdur və vaxt gələcək, zaman gələcək, onlar da təmizləyir. İndi bizim də öz dövrümüzdə elə sözlər var. Amma hələlik ki, genişlənməyə doğru gedir. Ya, daha çox yarar. Onlar özləri düzəldəcəklər. Yəni, bugün bizim gənc olduğumuz dövrlər ki, var idi, 90-2000-ci illər belə görə elə sözlər var idi, elə ifadələr var idi ki, yəni biz onlara o vaxt istifadə edirdik və bizə ləzzət edirdi. Amma getdikcə o özünə çürüdü, getdi. Yəni, biraz yaş gəldikcə görürsən ki, o sənə yaraşmır söz, düşdün cəmiyyətə yaraşmır söz. Təbii, bizim yaşda ola bilər hansısa insanlar var ki, hələ də o sözləri istifadə edirlər. Yəni, o zaman özünü gətirəcəyi, məsəl ki, mən həmişə deyirəm ki, siz bu uşağı qınamini, bunun 14, 15, 16, 18 yaşı var, bu muğamı dinləmək istəmir də. Bunun üçün hələ bu deyil, çünki o ağır bir kitabdır. Gəlin, açıq etiraf eləyək də, biz özümüz də gənc yeniyyətmə dönəmimizdə heç o qədər meyilli deyilik. Təbii də, yəni mən də, siz də, o birisi də, 15, 18, 20 yaşında uşaq olsan, yəni, davam edirsən, muğam eşitməsin, eşitmir, istəmir. Bu birisi nətərdir, elə bilir ki, birinci sinifdə oxuyan uşağa gətirirsən, ali riyaziyyatı öyrədirsən, olmaz da, gələcək, gələcək. Gəlib çatanda heç özü də hiss eləmədən onun birdən qəlbinə girəcəkdir və bir də görəcək ki, artıq 40 dəqiqədə oturub muğam eşitir, qamanda da çay qilas mürəbbəsi. Oqtay müəllim, bugün kifayət qədər bizim verilişimiz artıq ikinci verilişdir ki, silsilə ardıcıllıqla nəsə gedir. Sırf daha çox tənqid üzərində quruldu. Bax, bu tənqiddən sonra özünüzə qarşı hiss eləmirsiniz ki, bax, bunun davamı gələcək. Çünki kifayət qədər, belə deyərdik ki, budaqlar silkələndi bugün. Yəni, o budaqları mən silkələdim, o budaqlardan hansısa meyvələr əgər düşdüsə, yəni o düşən meyvələrin səsi çıxacaqdır, yəni meyvə ağaçdan tıp belə düşürsə, deməli o meyvənin özündə problem var ki, düşdü. O bərk meyvə, sağlam meyvə öz yerindədir və bilir ki, söhbət nədən gedir? Söhbət burada tənqiddən gedmir, söhbət burada
bugün gördüyümüz reallıqdan gedir. O meyvələr də düşürsün də nə olacaq? Yəni istənilən. Baxır hansı meyvə düşür də? Meyvə var ki, düşür kişinin başına, dünya qanunu icad edir. Meyvə də var ki, düşür yerə çürür yəni, gedir. Bilmək olmaz yox, meyvə düşüb yoxsa özü icad edib ki, mənim beynim başıma meyvə düşdü. Elədir. O onu da elə bilmək olmaz çünki heç kim onun yanında olmayıbdı. Söhbət burada heç kimin şəxsi və yaxud da ki heç kimin təhqir olunması və yaxud da ki tənqid olunması bir söhbət deyil. Söhbət bundan gedir ki, bizim Azərbaycanımızdır, bizim dövlətimizdir, bizim xalqımızdır, bizim incəsənətimizdir. Biz çalışıb eləməliyik ki, bizim xalqımız üçün, bizim gələcək nəsil üçün gözəl nümunələr qalsın. Bəli, bizim xalqımızın və bizim dövlətimizin qiymətində hər şey o qiymətli olsun. Hər şey gözəl olsun. Necə ki, məsəl üçün, bugün deyirlər ki, Bakı çox gözəldir, Azərbaycanın rayonlarına gedirik, çox gözəldir. İndi gəlin biz deyirik ki, çox gözəl olsun. Məsəl üçün, mən hər gün axşam, deməli, bulvarın bu başından o başına qədər təxminən 14 kilometr belə sayıram. Mən axşam gedib gəlirəm və mən görürəm ki, çox təmizdir. O günü bir dənə, iki qadın oturmuşdular və bunlar tulu çıxdıyıb yerə tökürlər. Məhz yerə tökürlər. Özü də yer də mərmərdir. Yaxınlaşmışam, deyirəm ki, ay xanım, bəs bu niyə yerə tökür, bir hara tökür? Deyirəm ki, bir qabazada tökür də bunu. Gəl süpürəcəklər də. Deyirəm, o süpürən mənim qohumumdur. Mənim ona yazığım gəlir, deyirəm ki, ona görə tökmə. Yəqindir ki, mən vacib alır da, ona görə eləməlidir. Hə də, yəni, bilirəm, təmizləyəcəklər də, eləyəcəklər də, bəs sənin özünün, özün nəyi fikirəsin? Yəni, birisi nətərdir, indi sabit vaxtı nələrsə olubdur, dağıdıblar, nə edirlər, deyirlər ki, mənim nə dəxli var, ümidir. Oktay müəllim, yadınızdadır, o vaxtlar, o dönəmlərdə avtobuslarda ictimai nəqliyyatın üzərində kassa aparatları var idi. Qəpiyi salırdın, istədiyin bileti. Üç cürəydi. Bəli, istədiyin bileti çəkirdin, cırırdın oradan və istədiyin qədər bilet götürüb düşə bilərdin, heç kim də səni yoxlamayacaqdı, onu yenə də istifadə edə bilərdin. Amma məhz həmin qutunun üzərində çox gözəl bir qeyd var idi. Ən yaxşı nəzarət sənin vicdanındır. Bəli. Bax, bu söz var idi orada, mənim yadımda. Yəni, əslində, indi bax, bu musiqimizdə də, bizim bu teatrımızda da, kinomuzda da və s. hər yerdə hər bir insan öz vicdanı ilə hərəkət eləsə, heç bir problem olmayacaqdır. O ifaçılar da, o tamaşaçılar da hamısı düzələcək, hər şey üzərini tutacaqdır. Heç bir problem yoxdur. Bax, sadəcə olaraq bir balaca hərdən görürsünüz, məsəl üçün, nə bilmiyim, özləri də hiss eləmədən, özləri haqqında çox böyük fikirlər söylürlər, özləri haqqında mən demirəm, mən həmişə gənclərin tərəfindəyəm və Azərbaycanın çox savadlı, çox istedadlı gənclərimiz var, bəli. Çox, bilirsiniz nətərə, valla billah, indi biz deyirik, biz onların yaşında onlar qədər inkişaf eləməmişdik, mən bunu etiraf edirəm. Bəsalam, dəyərli izləyicilər, sizinlə qonağa gəl bizə verilişində mənim qonağım, həm söhbətim, artıq tənqidçi statusunu bu verilişdən sonra yəqin ki alacaq. Prodüser və Azərbaycan televiziya məkanında bir çox layihələrin rəhbəri, qurucusu, layihə rəhbəri və eyni zamanda prodüser və rejissor Oktay Əliyev idi və mən Elcan Məmmədli. İnşallah düz bir həftədən sonra yenidən görüşmək ümidi ilə.